Bismillahirrahmanirrahim. Elhamdülillah. Ve salatu ve selamu ala Resulillah Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Değerli kardeşler, bacılar, hamınızı Allah'ın selamıyla selamlayıram. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah Teala'ya hamd olsun ki Allah Teala bize çok büyük nimetler bahşedip ve o nimetlerden en azametlisi de İslam nimetidir ki her bir Müslüman uca Allah'ın bu nimetiyle öz Rəbbinə daim şükür etməlidir və çalışmalıdır ki, bu şükrünü daimi etsin və hər bir əməlində, həm oturanda, duranda, yatanda, uzananda, hər bir halında öz Rəbbinə şükür edənlərdən olsun ki, Allah Subhanahu ve Teala'nın verdiyi nimətlərin qarşılığını ödəyə bilsin. Və bugün də məqamdan istifadə edərək Şeyx Adil müəllimə istərdik ki, bizə ölkəmizdə olan dəvət haqqında biz necə dəvət etməliyik, ümumiyyətlə, dəvətin cəmiyyətimizdə olan əhəmiyyəti, hansı ki, biz Azərbaycan torpağında yaşayırıq, bu ölkənin vətəndaşlarıyıq və istərdik ki, qardaşımız bu haqda bizə biraz məlumat versin ki, inşallah hamımız üçün bu işin əhəmiyyəti bəlli olsun. Buyurun. İnnel hamdalillahi nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfusinâ ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille lehu ve men yudlil fela hâdiye lehu. Eşhedü en lâ ilâhe illallah vahdehu lâ şerîke lehu ve eşhedü enne Muhammeden abduhu ve resûlühü. Emmâ ba'd. Dâvetin sözsüz ki İslam'da yeri oldukça büyüktür. Allah Teala Kur'an'da Âl-i İmrân suresinde buyurur ki: "Kuntum hayra ümmetin uhricet lin-nâs." Yəni siz insanlar arasına çıxarılmış ən xeyirli ümmətsiniz. Nə üçün ya Rabb? Ta'muruna bil ma'ruf. Yaxşını əmr edir və pisdən çəkindirirsiniz. Və tu'minuna billah və Allah'a iman gətirirsiniz. Yəni bu ümmətin yəni xeyirli ümmət olması yaxşını əmr edib pisdən çəkindirməsinə görədir. İnsanları arasında yaxşını əmr edib pisdən çəkindirmək İnsanların islahına səbəbdir və həmçinin münkərin aradan qalxmasına səbəbdir və eyni zamanda bəlanın qarşısını alır. Ümumi gələn bəlanın qarşısının alınmasına ən böyük səbəb dəvətdir. Yəni, münkər görüldüyü zaman onu aradan qaldırmağa çalışmaq gözəl şəkildə və həmçinin insanlar arasında yaxşını əmr etmək. Necə ki Allah Teala buyuruyor: "Ma kan rabbuka liyuhlikal qura bi zulmin wa ahliha muslihun." Yəni sənin Rəbbin yəni bir məmləkəti etdiyi zülmünə görə məhv etmək, həlak etməz nə qədər ki onların arasında muslihlər var. Yəni demədi ki Allah Teala salihlər var. Yəni salih özü özlüyündə salih olan bir insandır. İbadəti var, əməlləri var, yaxşı işləri var. Amma yaxşını buyurmur. Amma muslih isə özü özlüyündə salih olmaqla yanaşı yaxşını əmr edəndir. Pisdən, yəni çəkindirəndir. Yəni ona görə bu məsələ olduqca böyük, əhəmiyyətli bir məsələdir. Bəli, elhamdülillah. Allah razı olsun. Demək ki, bizim hər birimizin üzərinə dəvətdə müəyyən bir məsuliyyət düşür. Yəni hər bir insan dəvətçi ola bilər. Yəni Allahın dininə bildiyi qədər çağıra bilər. Lakin ümumilikdə biz yəni bu məmləkətdə yaşayırıqsa yəqin ki, biz bu dəvətə görə məsuliyyət daşıyırıq ki, insanları biz haqqa çağırmalıyıq, bildiyimiz xeyir işlərə çağırmalıyıq və bildiyimiz pis işlərdən də insanları çəkindirməliyik ki, bu işlərdən uzaq olsunlar. Yəni, biz bu məmləkətdə dəvəti, insanları İslam'a çağırmağı, öyrətməyi, onlara marifləndirməyi tərk etsək, bunun cəzası nə ola bilər? Dəvətin tərk olunmasının fəsadı olduqca böyükdür. Yəni, bayaq da qeyd olunduğu kimi, ümumi bəla gələ bilər. Yəni Allah Teala tərəfindən ümumi bəlanın gəlməsinə səbəbdir. Və həmçinin alimlər buyurur ki, hələ ən az faydası odur ki, insanlar dəvət edərlərsə, yəni bir pis şeyi gördüyü zaman ondan çəkindirərlərsə və yaxşını əmr edərlərsə, yəni insanlar ən azı bilər ki, yəni bu şey olmaz. Yox, əgər deyir bilənlər, salihlər, xeyirli insanlar, yəni o münkərdən, bidətdən, şirkdən, yəni çəkindirməzlərsə, yəni insanlar arasında yəni onun yəni haqq olaraq formalaşması ortaya çıxar. Yəni deyərlər ki, əgər bu şey doğru olmasaydı, batil olsaydı,
Yani bilenler bundan çekindirerdi. Deməli, bilənlərin çəkindirməsi, hətta əməl etməsələr belə, onlarda bir fikir formalaşırkən bu şey düzgün deyil. Çünki deyilək, bu olmaz. Yəni, biz dəvət etməklə Allahın haqqını qurmuş oluruq. Dəvət etməməklə isə, dəvəti tərk etməklə isə, biz deyib ki, Allahın haqqını tapdamış oluruq. Bu da yəqin ki, ona görə böyük günahlardan hesab olunur. Təşəkkür edirəm Adil müəllimə bu dəyərli məlumatları görə. Allah razı olsun. Allah bizim hamımızı xeyri müvəffəq etsin və bizi öz məmləkətimizdə təbii ki, biz hər yerdə dəvət etməliyik, lakin ilk öncə öz məmləkətimizdə, öz yaxınlarımızdan, qohumlarımızdan, qonşularımızdan və ətrafımızda olan cəmiyyətdəki insanlardan başlamalıyıq. Bu da əlbəttə ki, böyük bir məsuliyyətdir və bu işin öhdəsindən gəlməkdə hər birimiz üçün Allahdan müvəffəqiyyət diləyirəm. Allah təala sizdən razı olsun, təşəkkür edirik bizi izlədiyinizə görə.